Türkiye'nin İstanbul şehrinde Azerbaycanlı kişi idman zalında qətlə yetirilib. Qafqaz Info baş veren hadisədə öldürülən Ceyhun Beylaqanski kimi tanınan kriminal avtoritetin fotosunu elde edib. Qeyd edək ki, Ceyhun Ələkbərovun ölümü ilə bağlı iki nəfərin saxlanıldığı bildirilir. Bunlardan biri Rusiya vətəndaşı, digəri isə Zyoma Masalinski kimi tanınan kriminal avtoritet Zeynal Masalinskidir. Onların üzerinden iki adet odlu silah götürülüb.